Türkiyədə qəribə hadisə baş verib. Keçirdiyi yol qəzası nəticəsində Səlçuq Universitetinin tibb fakültəsində müalicə alan Fevzi Aqtaşın sol ayağının bud nahiyəsində qırıqlar və infeksiya meydana gəldiyi müəyyən edilib. Sol ayağının tamamilə kəsiləcəyi dəqiqləşən Aqtaşın protezi daha yaxşı istifadə edə bilməsi üçün bud hissədən kəsilərək ayağının tərsinə tikilməsinə qərar verilib. Əməliyyatdan sonra sağlamlığına qovuşan Fevzi Aqtaş ayağının hamısını itirməkdənsə, bu vəziyyətdə protezlə daha rahat yaşayacağına ümid edir.